Bizimcə Gəncədə ən mühüm problemlərdən ilk növbədə işsizlik yanır. İkinci növbədə su və yollara nəzarət eləsəydilər, yollara qulluq göstərsəydilər yaxşı olar. Çünki bərbad vəziyyətdədir məhəllələrin arası. Parkı pərpa edir təzdən, parkı suluyur qəşək. O bizi olanda heç bir qram bura su gəlmirdi. Amma indi fontanlar işləyir, ağaçları suluyurlar, nədir, fəhnələr zadlar işləyirlər, dana yaxşı. Yaxşıdır, çox yaxşıdır. Çox razıdır. Hamı razıdır ondan, hamı. Vallahi hamı razıdır. Sağ olsun. Allah onun canına sağlıq versin. Əslində gözləntilərimiz çoxdur. İnşallah ən çox problem, mühüm problemlərdən biri gənclərlə bağlıdır. Yəni gənclərin yeni müasir dövrdə özlərini Avropaya əgər inteqrasiya ediriksə, yeni elmi inkişaf, elmi texnologiya, elmi innovasiyalarla bağlı texnoloji avadanlıqların, texnoloji elmi məqalələrin, məsələn, spartiakadaların burada, yəni deyək ki, şəhər Gəncə keçirilməsini istəyərdim. Yəni çox istəyərdim ki, Gəncə Qafqazın Silikon Vadisi olsun. Bunu çox istəyərdim icra başçısına, yeni icra başçısına. Açığı yeni icra başçısından birinci növbədə, yəni bəzi məscidlər var ki, yəni kitabxana kimi fəaliyyət göstərir. Amma həm də fəaliyyət göstərmir. Yəni bağlı olur. Yəni mən neçə dəfə yanından keçmişəm, görürəm bağlıdır. Məncə onları açılsa daha yaxşı olar. Yəni demirəm ora dini icma yığılsın, yəni nəsə tələbələr getsin ora, amma hər hansı bir şeyə xidmət eləyə bilər də ora, ya muzey kimi də olsa açılsın. Yəni bu tarixi memarlıq abidələri həm turistik nöqtə nəzərdən yaxşıdır, həm də dini cəhətdən. Yəni o dindar da var, dindar olmayanı da var. Bilə. Sağ olun. Çox mədəni oğlandı, ondan çox şeylər gözləyirəm. Bilirəm ki, o Gəncə və Gəncəlilər üçün çox böyük işlər görəcək.